Hoş gördük dəyərli izləyicilər. Növbəti dərsimizə xoş gəlmisiz. 3-cü sinif Azərbaycan dili dərslərinin davam etdiririk. Bu gün "Alı kişinin qısası" mövzusunu öyrənəcəyik və qısas bu mövzu "Alı kişinin qısası" mətni Köroğlu dastanından götürülmüş bir parçadır dam mövzuiyə 4 saat vaxt ayrılıb. Dəyərli dostlar, 4 saat ərzində biz bu mövzulla tanış olacağıq və təbii ki, digər mövzularda olduğu kimi bu mövzularda da müəyyən standartlar var ki, qiymətləndirmələr həmin standartlar əsasında həyata keçirilir. Standartları diqqətinizə çatdırım. Müşahidə etdiklərini, eşitdiklərini və oxuduqlarını müqayisə etməklə nəql etmək, mətnin geniş planını tuta bilmək, mətndəki əsas fikrə münasibətini bildirmək, mətnin əsas hissələrini seçib nəql etmək, verilmiş mətnin planını tutmaq və məzmununu yaza bilmək və rast gəldiyi sözlərin mənasını, yazılış və tələffüsünü müəyyənləştirmək üçün lüğətdən istifadə etmək. Mövzuya giriş etməmişdən əvvəl müəyyən suallarla Koroğlu mətnini xatırlada bilərsiz. Koroğlu haqqında uşaqların biliklərini yoxlaya bilərsiniz onlar haqqında Kəröğlu haqqında nə oxumusan, nə eşitmisən, nəyə görə ona Kəröğlu deyirdilər? Uşaqlıqda onun adı nə idi? Kəröğlu deyəndə hansı sözlər yadınıza düşür? müəyyən sualları verdikdən sonra Ə uşaqlardan Kəroğlunun atının, qılıncının və məskəninin adını soruşa bilərsiniz, dəyərli dostlar. Eee, ona da qeyd etdim ki, Kəroğlunun atının adı Qırat, qılıncının adı Misri qılınc, məskəni isə, yəni yaşadığı yer isə Çənli belik idi, dəyərli dostlar. Daha sonra mətni ifadəli şəkildə oxumağa başlayırıq sizinlə bir yerdə və ondan sonra biz mətnin planını tərsib edəcəyik və tapşırıqlar üzərində işləyəcəyik, dəyərli dostlar uşladıq. Həsən xanım böyük bir ilxısı var idi. Həmişə dost tanış yanına sayma seçmə ilə fəxr edərdi. Günlərin bir günün xanın evinə qonaq gəlmişdi. Burada atları ilə fəxr edirdi olacaq. Xan hörmətli qonağa ilxısındakı ən yaxşı atlardan hədiyyə etmək istədi. Həsən xanın atlarını otaran ağlı kişi keç neçə ilin ilxıcısı idi atları ovcunun içi kimi tanıyırdı. Xanın qonağına hədiyyə üçün 2 at seçdi. Həsən xan atları görəndə qəzəbindən əsib coşdu. Xana ilə el gəldi ki, ilxıçı onun ələ salır. Məni qonağın yanında biabr etmək istəyirsən deyib, əmr etdi ki, alı kişinin gözlərini çıxarsınlar. Atların da hərəsinin hərəsini bir qoluna bağlayıb qapıdan qovsunlar. Alı kişi Atlar yedəyində evinə gəldi. Onun oğlu Rövşən adında, onun Rövşən adında 15-16 yaşlarında qoldan güvətli bir oğlu var idi. Atasının halını görən Rövşənin beyninə qan vurdu. Tez əlini qılınca atdı. Amma qoca ilxıcı onu sakitləşdirdi. Hələ tezdir oğul. Sən əvvəlcə bu atları yaxşı bəslə, sonrasına baxarıq. Rövşən Atasının dediyi kimi elədi. Günlər keçdi, aylar dolandı, atlar ətər qana gəldi. İndi 2 göz gəreq idi ki, onlara tamaşa etsin. Atların birinə Qırat, digərinə Dürat adını qoydular. Bir gün ağlı kişi lövhənə dedi ki, atları onun yanına gətirsin. Əlini atların yalmanına çəkib gülümsündü və oğluna dedi: "Oğul, artıq qisas vaxtıdır." Rövşen Misri qılancını belinə bağladı, dür atın belinə atasını mindirdi, qır atında belinə özü qalxdı. Bir başa Həsən xanın imarətinə, imarətinin qarşısına gəldilər. Alı kişi Həsən xanı səslədi. Xan çölə çıxdı, çıxıb gördü ki, İlxıçı ilə oğludur. Alı kişi dedi: "Həsən xan, bunlar sənin bəyənmədiyin atlardır." Sən onların üstündə mənim gözlərimi çıxartdırdın. Bax gör indi necə at olublar. İndi səndən qisasımı almağa gəlmişəm. Kişi sensə çıx meydana. Həsən xan bu sözlərdən qəzəbləndi, qılıncını sıyırıb al kişinin üstünə cömdü. Rövşən o saat qır atı xanın qarşısına sürdü. Qılıncına sıyırıb xanın başını endirdi. Bu vaxt səs küy qopdu. Xanın qoşunu atı ilə ata ilə oğulun üstünə yeridə. Bir tərəfdən qıraq, bir tərəfdən dürat, bir tərəfdən rövşən əlində misri qılıncla Həsən xanın adamlarını şil küt elədi. Beləcə atasının qisasını aldı. Həmin gündən hamı rövşəni Quruoğlu deyə çağırmağa başladı. O özünə söz verdi ki, ömrünün sonunadək kasıb küsüba hayan duracaq, onların da qisasını zalımlarda qoymayacaq. Məhzumuzda biz iki yeni sözlə tanış olduq. Əzizli dostlar, yedək sözü heyvanı çəkib arxasınca aparmaq üçün onun boynundan bağlanan ipə deyilir və yalman sözü atın boynunun üst hissəsindəki uzun tüklərə deyilir, dəyərli dostlar. Tapşırıqların izahına keçməmişdən əvvəl gəlin mətnin kiçik planını tərtib etməyi həyata keçirək. 1 2 3 4 5 6 deyə nömrələyəcəksiz, dəyərli dostlar. 6-a alt və bu şəkildə mətnin planını, məzmununa uyğun planı tərtib edəcəyik. 1. Xanın qəzəbi, 2. İlxıçının oğlunun sakitləşdirməsi və məsləhəti, 3. Ətə qana gələn atlar, 4. Qisas vaxtı yetişdi, 5. Xanın xanın cəzasına çatması və yaxda xan cəzasına çatdı. 6-cı Koroğlu ləqəbli Rövşən. Şagirdlər övladımız mətnin planını, dəftərini yazır və bu mətnin planı əsasında məzmununu nəql edə bilməyi öyrənir, dəyərli dostlar. Bə daha sonra keçilik tapşırıqlar üzərində işləməyə Birinci abzasda boşluğun yerinə hansı söz uyğun gəlir? Az əvvəl mən dedim, burdakı boşluğun yerinə atlar sözü uyğun gələcək, dəyərlilər dostlar. C variantı düzgün cavabdır. Cümlələri mətndəki boşluqların yerinə görə müəyyənləşdirin. Özü də hərəsinin altında bir at var. Hələ heç kim heç kəs belə atlar görməyib. Daha sonra Rövşən özünü qoşuna vurdu. Atlar cins olsa da arıq və çəlimsiz idi. Burada atlar cins olsa da arıq və çəlimsiz idi birinci yerə həmin boşluqdakı sözü yazmalıyıq. İkinci yerə özü də hərəsinin altında bir at var idi deyə hələ heç kəs belə at atlar görməyib diye qeyd edəcək və üçüncü yerdə Rövşən özünü qoşuna vurdu diye yazacaq dəyərli dostlar. Üçüncü tapşırıqda Həsən xan niyə alı kişinin gözlərini çıxartdırmışdı? Çünki o arıq və çəlimsiz olan iki atı görüb hirsləndi ki, yəqin ki alı kişi, yəni ilxıçı xan öz qonaqlarının yanında rəzil etmək istəyir, amma o düşünmədi ki, arıq və çəlimsiz atlar həm də cins atlar idi. Onları yaxşı bəsləyib, yedirib, saxlasan, çox məşhur, tanınmış atlara çevrilə bilər və xan xanın qonağı olan həmin atlardan yaxşı da istifadə edə bilər. 4-cü tapşırığa keçid alırıq. Göy rənglə verilmiş mürəkkəb sözlərdən hansının tərkibində müstəqil mənası olmayan söz var? Göy rəngdə verilmiş söz səs-küydür və kasıb-küsübdür. Hər ikisi dəs ilə yazılan mürəkkəb sözdür, dəyərli dostlar. Gəlin qeyd edək bunu. Səs-küy və Təhəllü dostlar, kəsib-küsüb sözü. Bəzi mürəkkəb sözlər var ki, kəsib-küsüb deyə yazılır. Bəzi mürəkkəb sözlər var ki, onlar dəfslə yazılmağına baxmayaraq, bir neçə formada dəfslə yazıla bilər. Eyni sözlərin təkrarı ilə yaranan mürəkkəb sözlər, tez-tez, səhər-səhər, axşam-axşam şəklində. Yaxın mənalı sözlərin yaratdığı mürəkkəb sözlər, səs və kü sözləri bir-birinə yaxın sözlərdir, yaxın mənalı sözlərdir. Səs kük sözü, oğul uşaq sözü, qohum qardaş sözləri bir-birinə yaxın mənalı sözlərdir. Deməli, burada səs kü sözü bir-birinə yaxın mənalı sözlərin dərsdə yaran yazılmasından yaranan mürəkkəb sözdür və bəzi mürəkkəb sözlər də var ki, İkinci bir tərəfi, devslə yazılan ikinci tərəfi ayrılıqda şehlənə bilməyən sözdür. Kasıp kisub sözü də bunlardan biridir. Yəni 4-cü tapşırığın cavabı kasıp kisub sözüdür. Bənzər sözlər yaza bilərik. Kağız köğüz sözünü yaza bilərik. Kuğuz sözünü ayrılıqda işlədə bilmərəm, amma kağız sözünü ayrılıqda işlədə bilərəm. Bu tip sözlər bir tərəfi ayrılıqda işlənə bilməyən dəfslə yazılan mürəkkəb sözlərdir, dəyərli dostlar. Siyahını uzada bilərik, ancaq mətində 2 dənəsi verildiyinə görə suala əsasən kasıb-kisub sözü Ə, tərkibindəki sözlərdən biri müstəqil mənası olmayan söz olan mürəkkəb söz kimi götürüləcək dəyərli dostlar. Beləliklə, alıq işinin lisası mözusunda yekunlaşdırdıq. 4 saat ərzində bu mövzunun üzərində qalacağıq dəyərli dostlar. Növbəti mövzumuzda isə biz yeni bir mövzulla, Qaraca çoban mözusunun izahı ilə qarşınızda olacağıq. Növbəti dərsimizi də izləməyi unutmusunuz dostlar. Allah amanında hələlik